Dekabrın 6-sında Bakıda və Absheron yarımadasında hava şəraitinin arıb yağışlı olacağı gözlənir. Bəzi şəhər ətrafı ərazilərdə yağışın sulu qarla qarışıq yağması ehtimalı var. Şimal-şərq küləyi esəcək. Milli Meteorologiya Xidmətindən YeniSabah.az-a verilən məlumata görə, havanın temperaturu gecə 1-3 dərəcə isti, gündüz 3-5 dərəcə isti. Bakıda gecə 1-3 dərəcə isti, gündüz 3-5 dərəcə isti olacaq. Atmosfer təzyiqi 774 mm civa sütunu, nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında ara bir yağıntılı olacağı, dağlıq və dağətayır rayonlarda qar yağacağı gözlənir. Ayırar yerlərdə intensiv olacağı ehtimalı var. Bəzi yerlərdə ara bir duman olacaq. Mülahim şərhləyisək, havanın temperaturu gecə 2 dərəcə şaxtadan üst dərəcəyə dəyişdir, gündüz 3-6 dərəcə isti, dağlarda gecə 8-11 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə isə 13-18 dərəcə şaxta, gündüz 3-8 dərəcə şaxta olacaq. Gecə və səhər Dağlıq və Dağatəy rayonlarında yolların buz bağlanması ehtimalı var.